Yunanistanın Rodos adasında təşkil edilən qadın şahmatçılar arasında keçirilən Avropa çempionatında Azərbaycan fırtınası yaşanıb. Ülviyə Fətəliyeva qitə çempionatında qızıl medal qazanan ilk Azərbaycanlı xanım şahmatçı kimi tarixə düşüb. Onun bu uğuru münasibətilə Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva da təbrik edib. Ülviyə ilə fəxr etdiyini vurğulayıb. Hamını mat qoyub at oynadan qızla bağlı bəzi maraqlı məlumatları təqdim edirik. Şahmat üzrə milli komandamızın üzvü 1996-cı ildə Gəncədə anadan olub. Qadınlar arasında beynəlxalq Grossmeister şahmata 7 yaşında başlayıb. Ona valideynləri dəstək olub. Gəncə şahmat məktəbinin yetirməsinin karyerasında məşqçisi Şahiq Quliyevin böyük rolu var. Ülviyə daha çox qara fiqurlara üstünlüyü verir. Baxmayaraq ki, ağ daşlarla oynayan ilk gedişi edir və qaranı seçənlər ilk öncə bərabərliyi əldə etməyə çalışırlar. Maraqlıdır ki, Ülviyə Fətəliyeva Avropa çempionu olduğu maçda da qara fiqurlarda çıxış edib. Fətəliyevanın ilk beynəlxalq rəsmi maçı 7 yaşında təsadüf edib. O, Türkiyənin Kapadokiya şəhərində təşkil edilən Avropa çempionatında özündən 3 yaş böyüklərlə mübarizə aparıb. Onun debütü uğursuz olub. Onun düşüncəsinə görə güclü şahmatçı olmaq üçün riyazi hesablamaları yaxşı bilməklə bağlı fikirlər doğru deyil. Dünya şahmat tarixinin əvəzsiz siması Robert Fischer'ı və Magnus Carlsen'i bəyənən Ülviyə daha çox hücum etməyi və heç-heçədən qaçmağı sevir. Onun sevdiyi fiqur atdır.